İki aydır ki ünvanlı sosial yardım için müraciət eləmişəm. Hər səfərində fərqli-fərqli səbəblərdən, yəni bahanə gətirərək imtina veriblər. Mənim kimi, yəni bu cür şəraitdə yaşayan ailəyə sosial yardım düşmürsə, və kimə düşür? Bu da betonun üstündə bax, nəmişlik, bax, belə yaşayırıq. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Elvin Babayı bildirir ki, o 2 aydır ki ünvanlı sosial yardımla bağlı müraciət etsə də hər dəfəsində müxtəlif səbəblərdən imtina gəlib. Şikayətçi deyir ki, onun maddi məişət şəraiti çox bərbad haldadır və övladlarının dolanışığını təmin edə bilmir. Qış aylarında isə evinin istiliyi olmadığından soyuqda qalmağa məcbur olurlar. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən Babayev Elvin, Pir Babaoğlu. Xaçmaz rayonu Tovik İsmailov küçəsi ev 15-də yaşayıram. 2 aydır ki ünvanlı sosial yardım üçün müraciət eləmişəm. Hər səfərində fərqli-fərqli səbəblərdən, yəni bahanə gətirərək imtina veriblər. Üzümü tutan buradan bütün aidiyyatı qurumlara və tələb edirəm, xahiş edirəm. Mənim kimi, yəni bu cür şəraitdə yaşayan ailəyə sosial yardım düşmürsə, və kimə düşür? Mən bu uşaqları. Burada betonun üstündə bax, nəmişlik, bax, belə yaşayırıq. Vəziyyət çox pis, acınacaqdır, qardaş. Bax. Bu heytim deyil. Bax, yağış yağdı, bütün palçırdı, nəmişlik, hamısı içəridədir. Bu uşaqların gələcəyi var. Yəni, yaşamaq var, çox pisdir, bax. Yağış yağıb bu günləri, bütün ləkə ayağımın altına vedrə qoyuram ki, islanmasın uşaqların ayağına batıradı. Bu mənim mətbəxim, gəl bura. Bu mənim mətbəxim. Yəni, vəziyyət çox pisdir. Balon qaz işlətirəm, yəni o mavi yanacaq qazını işlətə bilmirəm. Yəni, pulum yoxdur, qoşdura bilmirəm. Yəni, istilik sistemim yoxdur uşaqlar ki, bu qış. Bu qış öləcək yəqin ki, soyuqdan. Bu mənim soyuducum, heç nə yoxdur. Axşam yemək yiyicək uşaqlar ki, heç nə yoxdur. Ya səhər nə yiyicək? Heç nə yoxdur. Vəziyyət çox biz. 3 dənə dükana borcum var. Yolumu dəyişmişəm ki, pullarını istəyirlər. Yəni, çatdıra bilmirəm, dolana bilmirəm. Özüm yarımcan adam. Qolumda yəni milim var. İkinci əməliyyata ehtiyacım var, imkanım yoxdur. Üzümü tuturam buradan bir daha, adiyyatı qurumlara. Bu işə baxsınlar, gəlsinlər, görsünlər ki, hə, mənim həqiqətən şəraitim var, mənə yardım düşmür. Yox, əgər düşürsə təyin eləsinlər. Düşmürsə, mən bilim ki, mən bu ölkədə yaşayacağım yoxsa yox. Vəziyyət həqiqətən çox pis acınacaqlıdır. Dolanışıq çox pisdir.